Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Dəyərli ziyalımız Rəşid müəllimin vəziyyəti ağırlaşıb. Hamımızın sevimlisi olan Rəşid müəllim koronavirusa yoluxub. Daim sözün düzünü deyən, insan ləyaqətini, xalqının mövqeyini bütün vəzifələrdən, var dövlətdən üstün tutan Rəşid müəllimin vəsiyyəti. Mən ölürəm artıq, son nəfəsimdir. Koronavirus mənim də boğazıma çöktü. Mən nə etmişəmsə, nə demişəmsə, əziz xalqım yaxşı yaşasın deyə eləmişəm. Bilirəm ki, mən öləndən sonra mənə Azərbaycan xalqı unudacaqdır. Mən üzülmürəm, çünki insan unutqandır. Sizi bağışlayıram. Onsuz da mən yox olub gedəcəm. Artıq korona məni bu dünyadan ayırıb aparacaq. Heç kim məni bəyənməyəcək. Hamı unudacaq. Mən yox olacam. Mən sizin bircə dənə ziyalınız, əsl ziyalınız olduğuma görə fəxr edirəm. Xalqım, mən sizin hörmət etdiyiniz, axsaqqalınız ola bildimsə, nə xoş mənə. Sizi sevən Rəşid babanız. Bu sondur, mən gedirəm.